Bu dəfə müzakirə mövzumuz ürək və onun xəstəlikləridir. Ürək xəstəlikləri niyə cavanlaşır? İnfarktdan necə sığortalanmaq olar? Və yaddaş problemləri ürək xəstəliklərindən xəbər verərmi? Suallara peşəkar invasiv kardioloq Rasim Məhərrəmov aydınlıq gətirəcək. Nəzərə alsaq ki, xəstəlikdən baş verən ölümlərin böyük əksəriyyəti ürək xəstəliklərinin payına düşür. Belə isə biz qəflətli ürək dayanması, ürəyin işəmi xəstəliyi kimi indi həyatımızı əlimizdən alan ürək xəstəliklərindən bəhs edəcək, maraqlı olacaq. Ürək xəstəliklərinin müasir müayinə və müalicə üsulları hansılardır? Damarların müayinəsində istifadə olunan angiografiya kimlərdə istifadə oluna bilməz?